2020-ci ilin oktyabrın 18-də vətən müharibəsinin gedişində Azərbaycanın şanlı ordusu tərəfindən Xudafərin körpüsünün düşmən işğalından azad olunması Cənubi Azərbaycandakı soydaşlarımız tərəfindən coşquyla qarşılanıb. Bununla bağlı yeni video görüntülər yayılıb. Videoda görünür ki, Cənubi soydaşlarımız bayrağımızın tarixi Xudafərin körpüsündə qaldırılmasını qürur və fəxarətlə qeyd edir. Hərbçilərimizə yaşasın Azərbaycan, Azərbaycan, Azərbaycan şüarları ilə dəstək olurlar. Tarixən Azərbaycanın şimalı ilə cənubunu birləşdirən Cəbrayıl rayonu ərazisində yerləşən Xudafərin körpüsü ölkəmizin qədim abidələrindən biridir. Tarixi abidə qədim və orta əsrlərdə kommunikasiya vasitəsi kimi böyük rol oynayıb. Azərbaycan ellərinin cənubdan Qarabağa gedən köç yolunun əsas qovşağı olub.